yerde kalması! Kalın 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 yerde kalması! Şükürler olsun Allah'a ki dağları, denizleri ve ağacları yarattı. Semaların, ayın, güneşin ve ulduzların xaliqidir. Allah gece ve gündüzü yarattı. Kuşları, dörd ayaqlı otlayan ve vahşileri insanın sərəncamına verdi. Nimetlerini bize əta elədi ki, onlardan yararlanaq ve bunun şükrünü ona eləyək. Bunlar, şəriki olmayan yegane Allah'ın açıq-aşkar nişanələridir. O görünməyən aləmlərin də Rəbbidir. Mələkut aləmindən qeyb, bərzəq, cəhənnəm və cənnət aləmlərinə qədər. O ha belə hesab, cəza gününün, qiyamət gününün də sahibidir. Şükürlər olsun Allaha ki, bəşərin hidayəti üçün ulu babamız Adəmdən tutmuş, sonuncu peyğəmbərə qədər yol göstərən elçilər göndərdi. O insanla Davudun Zəburu, Musanın Tövratı, İsanın İncili ilə danışdı. Və o, peyğəmbərlər ağası Həzrəti Mühəmmədül Mustafaya səmavi kitabların ən bəlağətli və fəsahətlisini, ən anlaşılan və mükəmməlini, bir sözlə ən uca və üstünlü nazil etdi. Allah Peyğəmbərin əhli beytini ümmətin ən yaxşısı və özünün salih övliyalarından etdi ki, Peyğəmbərin vəfatından sonra hidayət çırağı olub, ümmət yolunu azmasın deyə Qur'anı təfsir edib ona doğru yol göstərsinlər. Əvvəl Əli Qur'anın batini sirlərini Peyğəmbərdən öyrəndi. Əlidən sonra bu qiymətli miras Həsən və Hüseynə çatdı. Peyğəmbərin sünnətindən, itirətindən və Qur'andan başqa mirası yox idi. Təəssüf ki, İblisə uyanlar Peyğəmbər ümmətini azdırıb, Peyğəmbərə, əhl-i beytinə xəyanət elədilər, övladını qətilgaha çəkib başını kəsərək, xanımlar xanımı Zəhranın övladına zülm etdilər. Şükürlər olsun, şükürlər olsun Allaha ki, bizi şeytanlar, qəsibkarlar və bədxahlar ilə mübarizəyə qaldırdı və bizi dinin, əhl-i beytin mənfur düşmənlərinə qalib etdi. Həqiqətən Allahın vədi qətidir. Ey cəmat, indi Allah yolunda baş qoyaraq qanlarını Peyğəmbər əhl-i beytinə qurban verən, biraz öncə aramızda olan bu müqəddəslər, Mələkut aləmində özlərinə yer eləyib, bizim əməllərimizə nəzarət edir və bizim yer üzündə ədaləti bərpa edəcəyimizi gözləyirlər. Ey cəmat, indi biz hoqqabaz, ikiyüzlü, hiləgər olan iki tayfa ilə qarşı-qarşıya qalmışıq. Onlar haqları olmadan Peyğəmbərin yerində eləşib. Din pərdəsi adı altında bizə qarşı zor işlədir və bizi qarət edirlər. Ey cəmat, siz hidayət əhli olmuşsunuz. İndi Allah Teala sizin əlinizlə hidayət bayrağını qaldırıb, əgər onu qoruya bilsəz, xoşbəxt olarsınız. And olsun qələm və nuna, bugün Kufədə qaldırdığımız bayrağı tezliklə Hicazda İsəm dağının zirvəsində, ərəb və qeyri-ərəb arasında tazi səlm ərazilərinə qədər dalğalandıracaq. And olsun Kəbiyə, əminəmanlıq evinə.
And olsun ki qəsibkarlar və zalimləri zillət və rüsvayçı şəkildə öldürəcəyik. Ey cəmat, ey Allahın ixlaslı bəndələri, əgər məni inanılmış bir şəxs hesab eləyirsinizsə, mənimlə Qur'an-ı Kerim, Peyğəmbərin sünnəti, Əli İbni Əbu Talibin yolu əsasında qatillərdən qisas almaq naminə bəyyət edin. Məzlum və zəiflərin haqlarını müdafiə eləməkdə mənə yardım edin ki, Allah da sizi həm dünya, həm də axirətdə xoşbəxt eləsin. Səninlə ya Muxtar! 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 Olsun Allah'a ki, əliylə beyyət eləyəndən sonra bundan şirin bir beyyət eləməmişdim Muxtar. Allah sizi hifz eləsin. Əlin süsləyən, əli yüngül, xoş sənən. Saqqal, saqqal, olub canıma düşmən. Bax bu qalın qaşlarım edib bəxtimi yaman. Axı bezmişəm bığımdan. Qoy ənlik, həm də kirşan. Rüşu, sürmə yanbayan. Qılsın bu topa saqqal ayıdan. Bir qaşı kaman, xallı yanaq baldodaq, bir göyçək qönçədəhan. Çünki mən gözəl bir zənən gəlin olmaq istəyirəm. Vah, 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 vah! Allah eləməsin, yox, yox! Cənab İbn Müti, siz Kufənin qüdrətli hökmdarısınız. Nə danışırsınız, sizə yaraşmaz canım. Xəlifənin qaşları haqqında fikirləş ki, göndərdiyi hakimin Kufədə gəlin olduğunu biləndən sonra xəcalətindən utanıb laf yerə girəcək. Muxtar başımı parça-parça eləsəydi, yaxşı olacaqdı. Amma məni yaxşı bəzəsən, bəlkə xəlifənin də xoşuna gəldin. Olsun canım, sənə ürəyim yandı. Dərdinə əlaç taparam. Vay, maşallah. Əcəb gəlin bəzəmişsən. Xeyrin görəsən, inşallah. Gəlin oldun, maşallah. Xeyrin görəsən, inşallah. Ey, aciz məhluk, dayan. Niyə qışqırırsan, ay qaş qabaq? Zəhrim yarıldı ki. Yaxın gəl görüm. Yaxına gəlim ki, tutub öpəsən. Mən ki, dul deyiləm, ərim var. Biraz da qabağa gəlsəm, günaha bataram. Qanın yerdə qalması, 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 qanın yerdə qalması. Kufə cəngavərinə salam olsun. Salam, salam, salam. İbn Kamil. Bəli, əmir. Tapşır ki, zarafatlarında ədəb və nəzakət qaydalarını gözləsinlər. Baş üstə, əmir. Bir də mümkün qədər tez gözətçi qüvvələri təşkilatlandırın. Kufədə asayişi bərpa eləmək lazımdır. Məbadə qəbilələr öz başına addımlar atmaqla cəmaatı qorxutsunlar.
Cinayetkarlar cemaatin eliyle değil, kanun yoluyla mahkum olunmalıdırlar. Bizimle müxalif olanlara söyüş söymek ve hürmetsizlik eləmək qadağandı. Niye fikre dalmışsan Serdar? İnəyim yetdi boğaz doğdu Kiyan. Ne güzel. Demeli bir sürü inəyim var. Qoy sənin olsun. Muxtar məndən Kufədə asayişi bərpa etməyimi istəyir. Deməli, Kufə sənə həvalə olundu, vəzifən mübarək. Gözətçi lazım olsa bizi unutma, yaxşı? Çox ağır məsuliyyətdir, Kiyan. Heç zarafat eləməyin yeridir. Yəni sən İbn Hüreys ya da İbn Müzarib qədər olmayacaqsan? Vəziyyət fərqlidir, Kiyan. Hər şey bir-birinə dəyib. Şəhəri qorumaq üçün kifayət qədər gözətçilər qalmayıb. Hamısı qaçıb gedib. Qaçıblar? Axı hara? Bu cemaatın arasındadılar. Başçılarından bir neçəsini tapıb etimadını göstərsən, hamısı öz işinin başına qayıdar. Zaidi İbn Qüddamə ilə məsləhətdəş. O hamını yaxşı tanıyır. Bizim əleyhimizə qılınc çəkməmək şərti ilə bütün müxaliflərimiz amandadılar. Hər kəsin əqidəsinə hörmətlə yanaşırıq. Əgər kimsə cinayət törətsə, müqəddəs şəriət əsasında mühakimə ediləcək. Kim bizimlə beyyətdə qalsa, bizim dostlarımızdandır. Biz onların hüquqlarını qorumağa borcluyuq. Cəsarətimə görə üzr istəyirəm, əmir. Sizin bəzi tərəfdarlarınız Kufə əyanlarını əmlakın müsadirəsi və ölümlə təhdid edirlər. Vəziyyət elə qarışıb ki, hamı intiqam almaq fikrindədir. Eşitdiyimə görə ərəb əyanlarının qullarından olan bir dəstə qeyri-ərəb öz sahiblərinə qarşı çıxaraq onlardan baş tələb edirlər. Əgər bu iddia doğru olarsa, həmin şəxsləri ciddi surətdə tənbih edərəm. Hər kəsin hüququnu pozublarsa, məhkəməyə şikayət etsin. Haqlı olarsa, qanun onun hüququnu bərpa edəcək. Hansı məhkəməyə, əmir? Hal-hazırda nə məhkəmə var, nə qazi və nə də ki qanun? Səbirli olun. Biz yenicə işə başlamışıq. Möcüzə yarada bilmərik ki. Buyurun, bunlar vəzifə fərmanlarıdır. Oxu, katib. Oxu ki, bu andan etibarən cinayətkarlar cəzasına çatsın. Aşağıda qeyd edilənlər, Əmir Muxtarın hökmü ilə artıq vəzifə sahibidirlər. Onlar qısa zaman ərzində öz tabiçiliyində olan qüvvələri mütəşəkkil eləməli və hər biri vəzifənin başına adam qoymaqla Əmir Muxtarın dövləti çərçivəsində intizam və asayişi təmin eləməlidirlər. İbrahim İbn Maliki Əştər Nəxəyi, qoşun başçısı. Abdullah İbn Kamil Şakiri, Kufənin rəhbəri və Allah dininin keşikçilərinə başçısı. Əbu Ümrə ləqəbli İranlı Kiyan, məxfi kəşfiyyat qüvvələrinin rəhbəri. Zaidi İbni Qüddamə, Kufə zindanının rəhbəri. Qəzavət kürsüsünə əvvəldə olduğu kimi Kufənin qazilər qazisi Şüreyh qazi təyin edilir. Şüreyh qaziyə gəldiyidə isə xəbəriniz olsun ki, o yaşının çoxluğunu və xəstəliyini səbəb gətirərək əməkdaşlıq eləməkdən boyun qaçırdı. Hər halda şəriyyət hökmlərini bilən adil bir şəxsi tapana qədər onun bu vəzifəni icra etməsini istədik. Davam elə. Hamınızın məlumu olsun ki, yerdə qalanlar, sarayda
tuttukları vəzifələrindən asılı olmayaraq, hər biri öz vəzifəsində qalacaq. Həmin şəxslər vaxt itirmədən öz tabiçiliyində olan şəxslərin adlarını, dövlət xərclərinin və qullarının siyahısını geniş və dəqiq tərzdə təqdim eləməlidirlər. Qulaq as, Übeydə. İllərdir ki, Kufədə şiyyə əqidəsini sıxışdırırlar. Odur ki, döyüş paltarını çıxar və dərs məclisləri təşkil eləməklə şiyyə düşüncələrini təlim eləyib yaymağa başlar. Baş üstə, ya əmir. Səncə bu addım düzgün addımdır, İbn Ənəs? Nə deyim axı, İbn Şüməyd? Mənim siyasətdən heç başım çıxmır. Burada baş çıxmalı nə var ki? Şüreyh qazını hamı tanıyır. O, Hücür İbn Üdəy və dostlarının ölümü haqqında fitva vermişdi. Hani İbn Ürvənin məsələsində də əmanətə xəyanət eləmədi. Əgər hər ikisinin qazısı bir olacaqsa, Muxtar hökuməti ilə İbn Ziyadın hökuməti arasında nə fərq oldu ki? Murdar iblis! Hara belə? Ata, saraya qayıtsaq daha yaxşı olar. Fikir vermə, həyyan. Başını sal aşağı, gedək. Onlara baxma, sanki onları görmürsən. Mən bu zalimi yaxşı tanıyıram. And olsun Allaha ki, zalimlərin başlarındandır. Ona aman verməyin. Öldürsəz, savaba batmış olarsınız. Hüseynin qisası naminə. Qanına qurban Hüseyn! Tamaşaya baxırsınız, gəlin görün. Ay dəlilər, buna hoqqadı çıxardırsınız. Ağılsızlar, qatillər, bu nə iş idi gördünüz? Siz necə müsəlmansınız ki, günahsız insanı öldürürsünüz? Onda sizlə əvvəl bu işi görənlər arasında nə fərq oldu? Əbu İmrə, özünü hörmət eləsən yaxşı olar. Yoxsa niyə qiyam elədiyimizi unutmursan? Bu məlum bizim qanımızı soran zəli idi. Sən kimsən ki, hökum verirsən? Qanun mənəm, mən. Bəs əqidəsinə görə illərlə zülm altında qalmaq qanun idi? Qanun budur! Qanun budur! Qanun bu basılmış dağdır! Bu dağ! And olsun Allaha! And olsun Allaha! Muxtar əhdə vəfa eləməyib. Verdiyi sözə əməl eləməzsə, zalimlərlə anlaşmaya gedərsə, onda öz əyri ərəb qılınclarımızla onu düzəldəcəyik!
arzusunda değilim. Eğer muhtar hükümetinde nahak kan akarsa, bu hükümetten el çekip çıkıp giderim. And olsun Allah'a, eğer Ali'nin hakimiyeti dövründe böyle bir hadise baş verseydi, öz başınaların dersini soyardı. Cihan, Munzer ve evlatlarının katilleri cinayetkardı. Hamısını zindan atın. Oldu emir. Biz böyle danışmamıştık muhtar. Bəs necə danışmışdıq ki? Sən qiyamın şuarını siyasi idarəçiliyə qurban verdin. Deyəsən, cənabınız hakimiyyətin şirinliyini dadmağa başlayıb. Zindana salınmaları haqqında əmir verdiyin insanlar, hamısı Əliyə sevgisi olduğuna görə bədənlərində bir yeri də sağlam qalmayan... Ürəyi, ciğəri yanmışlardı. Onlar elə bir iti öldürdülər ki, ağamız İmam Hüseynin ölümündə əli olmasa da, amma əli övladlarına az zülm etməmişdi. Necə olur ki, Əbu İsaq, ədalətin icrasından bu qədər narahat olur. Əgər qərar olsa ki, hər kəs qılınc çəkərək ədalətin icrasını qalxsın, o zaman daş daş üstündə qalmaz. Bu məntiqiniz mənə çatmır. Bu sizsiniz ki, məntiqinizlə Hüseyn əzadarlarının yarasına duz səpirsiniz. Siz Hüseynin qisasını almaq naminə qiyam edibsiniz. Siz bu cəmaata qisas vədi vermişsiniz. Bəs qisas hanı? Hüseyin qatilləri gözlərimizin önündə şərab içərək matəm saxladığımız saqqalımıza gülürlər. İntiqam almaq istədikdə, deyirsən, hər şeyin öz zamanı var. Biz siyasətlə davranmalıyıq. Bu necə siyasətdir ki, cəmaatın qəzəb odunun üstünə su səpərək onu söndürmək istəyir. Bəlkə hakimiyyəti itirməkdən qorxursuz. Əgər siz hakimiyyətə gəlmək üçün qiyama qalxıb, əldə əsa hərəkət etməyə məcbursuzsa, bizim belə bir məcburiyyətimiz yoxdur. Emri Şəddad, mən Şiyanın nəticəyə varan qiyamını çılğınlıq üzündən məhv etmək fikrində deyiləm. Şiyə sizin kimilərin düşünülməmiş fitvalar üzündən az zərər görməyib. Görünür, öz dövrünüzün zərurətlərini dərk etməmsiniz. Əgər Müslim İbn Əqil sizin ucbatınızdan öldürüldü desəm, yanılmaram. Heç vaxt, heç vaxt ədalətlə rəftar eləməmsiniz. Nə Eynülvərdədə, nə Kərbəlada, nə də bugün. Həmişə ya ifrata varmışsınız, ya da təfritə. Əgər özünüzü Əli Ardıcılı adlandırırsınızsa, əgər 30 illik məğlubiyyət və kədərli sonluqdan sonra Əli Ardıcılarının hakimiyyətinin qalmağını istəyirsinizsə, gedin bir xəlvətə çəkilib, Allahınıza dua eləyin, bilmədiyiniz və anlamadığınız işlərə müdaxilə etməyib, ağzınıza gələni danışmayın. Siz onun dedikləri ilə razısınız? Çox yaxşı. Onda mən sizin günahınıza şərik olmayacağım. Əgər muxtar qiyamdan öncə bu əqidəsini dilə gətirsəydi, mən ona beyyət edib özümü günaha batırmazdım. İlahi tövbə. Tövbə eləyirəm. Muxtarın ürək sirlərindən xəbər tutduqdan sonra, əgər mən beyyətimi geri götürməsəm, günahkar olaram. Səbirli ol, Rufaya. Sən ki, yarı yolda dostları atanlardan deyilsən. Mənim həqiqi dostlarım Eynülvərdədə, qəbirdə yatırlar. Gedib Süleymanın qəbir torpağında təyəmmüm edib, muxtarla beyyət zamanı murdara batmış əlimi
temizleyeceğim. Tövbe ile Rufaya. Senin ve muhtarın fikirleri üst üste düşmürse niye birbirinizi çirkinlikte itham edirsiniz? Sen onun tarafındasın. Çünkü sana kıyam ganimetlerinden büyük pay çatım. Özüne rahmin gelmirse hiç olmasa merhum atan Malik'in ruhuna rahmet et. Biz emir, vezir ve koşun başçısı olmak için kıyam etmedik. Ağamız Hüseyin'in katillerinden kısas almayınca bu kıyam mağlubiyete mahkumdu. Emin ol. Cilavı bırak, çekil yolumdan. Kırıldıyım, durma şebes. Muhtara beyyat, muhtara beyyat. Muhtar indiye kadar seninle beyyat ettiği eli 100 defa temiz suda yuyup. Canavarın tamahından bir haber uzun kulak onun salamından hoşhal olup. Eğer muhtar seninle beyyatini pozup seni çarmıha çekmese, ben bu bığlarıma od vurup yandırarım. Sen o sıçan kuyruğuna bığ deyirsen, niye değersiz bir şeyi merce koyursan, öyle şey koy ki kıymeti olsun. Atanın adını anamın kebin senedine yazsam, bundan yakşıdır. Şebez, çok zile kalkma. Sen anda hatta öz sadeliğiyle senin beyyetinin yakşı iş olmadığını anlayıp. Beyyeti cehennem olsun Şimir. Mecbur kalıp bir gələt eliyip. Ama onun muhtarın amannamesine inanmağı adamı lap cin atına mindirir. Şimir, indi iş o yere çatıp ki bu yelbeyinin sözleri sizin için hüccet olup. Uşağdan böyüye kadar küfede hamı benim Ömer Sedgoşu'nda Hüseyin'e karşı dövüştüğümü bilir. Eğer muhtarın intikam fikri olsaydı, ben ve benim kimilerle beyyet elemesiyle öz adını bednam elemezdi. Meğer kar idiniz, eşitmediniz ki Rufaya buna göre muhtardan ayrılıp... Onun beyyet etmesi hokkabazlıktı. Şebez, hakikaten de muhtarın bizim kimi insanların beyyetine hürmet ettiğine inanırsan... İndiye kadar hürmetsizliği elemeyip, Ömerse de... Yazılı amanname verip. Haklısan ama bunların hamısı siyasetti. Unutmuşuz, İbn Yezid bu yalancı adama Zübeyir evladlarına karşı çıkmamaya dair and içtirdi. Kur'an'a el bastırdı. Ama bu yalancı zindandan çıkan kimi andını pozdu. Bu muhtarın hisletindedi. Düşmene baz vermeye mecbur olduğu yerde... Verer. Mecbur olmadığı yerde ise istediğini yeri der. Onda bəs bizimle beyyeti kabul elemeye onu vadar eleyen neydi? Bizi ele salmışsan şəbəs. Mənə yer beyin deyirsiz. Eğer hakikaten muhtarın seninle niye beyyet ettiğini anlamamsansa, onda sen uzun kulaksan. Cənab şair, bəxtiniz gətirdi. Əmir sizi qəbul eləməyə razı oldu. Buyurun. İbn Hammam. Bəh. Əbu Ümrəni görməkdən gözlərimiz aydın. O qədər əli dedin ki, əvəzində əlin də çörəyə çatdı. Eşitmişdim ki, əlinin möcüzələrindən biri də zəiflərin ona sığındığı zaman izzət sahibi olmalarıdır. Bugünə qədər inanmırdım. Amma bugün gözlərimlə görürəm ki, əlinin adı ilə bu diyarda qullar və
Qeyri-ərəblər ağ günə çıxıblar. İki başlı danışma, dedim hara? Muxtarla görüşə gedirəm. Hökumət sarayının qapıları şeytandan başqa hamının üzünə çıxdı. Nə qədər ki səni öldürməmişəm, geri qayıt. Yaxşı. Əgər muxtar məni görmək istəsə necə? Mən istəməsəm, muxtar heç kimlə görüşmür. Rədd ol burdan! Deməli, küfəlilər, Əbu Ümrə adı gələndə titriyirlər sözləri yalan deyilmiş. Deyilənlərə görə, küfə cəmatı sənin və gizli xəfiyələrinin qorxusundan hətta yataqda da sirlərini dillərinə gətirə bilmirlər. Neynədiyini bilirsən ki, ya? Əli nə vaxt sizin kimi hakimiyyət sürüb? Əli insanların hakimiydi. Sən və sənin kimi şeytanların yox. Nə oldu İbn Kamil? Faydası yoxdur Kiyan. Necə yəni faydası yoxdur? Yəni Muxtar İbn Müti haqqında heç nə eşitmək fikrində deyil. Üç dəfə bu xəbəri Muxtara çatdırsam da, Əmir özünü eşitməməz deyə vurdu. Sən hələ də buradasan, məlun. Nə qədər ki, sifətim dönməyib, itil burdan. Bu şair İbn Həmmam deyil? Şükür olsun Allaha ki, Muxtarın dəstəsində özlərinə fəxr ola biləcək bir şəxsi tanıyan ərəb tapıldı. Sənin bu əcəm dostun mənim dilimi anlamır İbn Kamil. Ona söylə ki, ərəbin şeiri onun qılıncından kəskindir. Sən onun əli ardıcılı olduğu üçün ondan həmişə şallaqla danışırdın. Onu neçə dəfə şallaqlamağın yadındadır? Bu iblislə danışmaq faydasızdır İbn Kamil. O yalan danışmaqda ustadır. Ondan yalnız qılınc dili ilə danışmaq lazımdır. Rədd ol burdan! Mən Muxtarı görməyincə yerimdən tərpənən deyiləm. Bu dəqiqə sənə Əbu Ümrə haqqında eşitdiklərinin nağıl olmadığını sübut eləyərəm. Hey! Yox. Yox Kiyan. Ondan işin olmasın. Şübhəsiz ki, Əmir bu xəbəri eşitsə inciyəcək. Muxtar da lapağına çıxarıb. Kiyan. Hə? Niyə İbn Müti haqqında xəbəri mənim söyləməyimi istədin? Bu qədər vaxta əziyyət çəkib onun yerini öyrəndikdən sonra niyə özün demədin Kiyan? Çünki mən ərəb deyiləm. İbn Müti isə ərəb əyanlarındandır. Əgər bu xəbəri mən desəydim, bir dəstə dərhal ərəbəcə məsələsini ortaya atacaqdı. Muxtarın niyə bu qədər dəyişdiyini başa düşmürəm. Gecə, qiyam gecəsi, Muxtar. Küf ədamlarından göyə alov yüksəldi. Qanın yerdə qalmaz Hüseyn şüarları küfəni lərzəyə gətirdi. Sanki dünyanın sonu idi. İza zülzülətil ərzu zilzalaha təsdiqini tapdı. Məzhəc qəbiləsindən polad biləkli, şir ürəkli, geniş qəlbli Xəlil adlı bir cavan Muxtara qoşuldu. İbrahim elə bir cəngavərin oğlu idi ki, qəhrəmanlıq dastanı, anaların laylası, gəlinlərin nəğməsi idi. O elə döyüşdü ki, hamı malikəşlərin ərşdən yerə indiyini zənn elədi. Əsəd qəbiləsindən digər bir şir meydana çıxdı. Yezid ibn Ənəs ayağını üzəngiyə qoydu və tayfasının cavanları ilə düşmənə tərəf çapdı. Düşmən başda olan tükün sayı qədər çox idi. Əhmər ibn Şümeyti gördüm ki, sanki düşmən başını başdan tük götürmüş kimi kəsirdi. O gecə Əli dostlarının gecəsi idi. Və Əli o gecə yenidən
ədalət kürsüsünə əyləşdi. İbn-i Həmmam sizi və qiyamınızı dəstəkləyib, ona ənam düşür. İbn-i Həmmam, mən qayıdana qədər gözlə. İbn-i Həmmam, məndən sənə əla bir at və üstündə də bir qiymətli paltar hədiyyə. İbn-i Həmmam böyük şairdir. O əvvəllər dəfələrlə öz şeirləri ilə bizi sancmışdı. Əgər bugünkü tövbə şeiri Allahın razılığını əldə eləmək üçündürsə, Allah öz onun mükafatını versin. Yox, əgər bizdən ənam qoparmaq üçündürsə, mənim ona verəcəyim ənamım yoxdur. Sözün qısası, bir az sərvətim vardı, mübariz və layiqli qardaşlara payladım. Ənam almaq üçün şeir söyləyən şəxs, mən biləni elə ənamsız qalsa yaxşıdır. Bu qəsidəyə sən tərəfdən ənam düşməz. Çünki şair səndən İbn-i Şümeyd kimi qorxaq bir çaqqaldan meydanda aslan yaradıb. Yum ağzını, dinsiz kafir. İbn-i Şümeydin qılıncı sənin kimi özünü satan yaltaqların qəsidəsindən qat-qat itidiyay şərəfsiz. İbn Həmmam mənim himayəmdədir. Elədikləriniz kişiliyə sığmır. Şair sizi tərifləyir, sizsə hörmətsizlik eləyirsiniz. Ənam vermirsənsə vermə. Heç olmasa daş dartma. Sən taleyimizə yazılıb ki, mən həmişə zindanda, sən isə mənə gözətçi olasan. İndi də bu cürdü. Mən yenə zindandayam, bu dəfə kiçik hücrədə deyil, sarayda. Əgər bu cür yanaşmalı olsaq, dünyanın hər yeri zindandır. İnanırsan ki, bu sarayda özümü zindandakı kimi hiss eləyirəm. Mənim qol qanadımı bu qədər bağlayacağını bilməzdim. Mən anlamaq üçün mənim yerimdə olmağım lazımdır. Səncə nöqsan işin harasındadır? Nöqsan? Dostlarımın cahilliyindədir. Nahaq yerə məni anlaşmada ittiham eləyir. Hakimliyi məni yoldan çıxardığını deyirlər. Artıq məndə həvəs qalmayıb. Kaş siyasət aləmində gördüyüm yaralardan biraz da onlar görəydilər. O zaman məni qınamaq yönündə bu qədər uzağa getməzdilər. Hər yeni bir hökmranlıqda bu sözlərdən çox danışırlar. Hakim ağıllı olub onlara qulaq asmamalıdır. Öz işinlə məşğul ol, Muxtar. Dostlarımın yanlış anlaması böyük dərddir, Zahidi. Qorxuram düşmənin işimizə vura bilmədiyi ziyanı mənə qarşı bu cahil dostlarım vursun. Bağışlayın, əmioğlu. Mənim Muxtara ağıl verməyim heç yaxşı düşməz. Əgər sən neynədiyinə inanırsansa,
Çətinlikdən heç vaxt qorxma. İmanın bəlası yalnız şeytandır. Məlun şeytandan Allaha pənah varıram. Zahidi. Buyur. Səni vacib bir iş üçün çağırmışam. Canıma təhlükəsi yoxdur ki. Yox, yoxdur. Hələ də dünya zindanına bağlı olduğunu yaxşı bilirəm. Sözün düzün deyiməm, oğlu. Canımı çox istəyirəm. Əgər tapşırıqlar canıma təhlükə atmayacaqsa, mən qulluğunda hazıram. Yox, əgər damağımdan bir damcı qan axsa, onda mən üzürür bil. Hər şeyə rəğmən vəfalısan. Çox sağ ol, əmi oğlu. Təşəkkür. Özünü İbn Mütiyə çatdırmalısan. O, Əbu Musa Əl-Əşərinin evində gizlənib. Götür. Bu qızıl kisəsini ona ver. De ki, gizləndiyin yer məlum olub. Dərhal Kufəni tərk elə. Yoxsa Rüfayə və dostları kimi dəllərin əlinə keçsən, səni parça-parça eləyərlər. Əgər Kufəni tərk eləmək üçün kömək istəsə, ona kömək elə. Əgər təhlükəsiz tapşırığın budursa, bəs onda təhlükəli tapşırığın hansıdır? İbn Mütiyə niyə kömək eləyirsən, Muxtar? Dostların bilsə, bunu sənə bağışlamaz. Kimsənin bilməsinə ehtiyac yoxdur. Elə buna görə də bu işi sənə tapşırıram. Bu səninlə mənim və Allahımız arasında olan bir sirdir. Niyə İbn Mütinin canı sənin üçün bu qədər qiymətlidir? Əgər İbn Müti burada öldürülsə, fitnə ustaları Zübeyrin oğlunu İraqa hücum eləməyə təhrik edəcək. Bildiyin kimi biz tezliklə Mərvan ordusu ilə döyüşməli olacağıq. Bizim eyni anda hər ikisi ilə döyüşməyə qüvvəmiz yoxdur. Digər tərəfdən, İbn Əl-Hənəfiyyə Məkkədədir. Əgər İbn Müti Kufədə öldürülsə, İbn Zübeyrin oğlu öz adamının qisasını almaq üçün ona təzik eləyəcək. Hənəfiyyə təzik altında qalarsa, bizi dəstəkləməkdən vaz keçməli olacaq. Və qiyamımız məğlub olacaq. Get, Zahidi. Get, nə qədər bu cəmaat İbn Mütünün harda olduğundan xəbərsizdirlər, onun qaçmasına kömək elə. Təhlükəyə düşməyə dəyər. Muxtar bir çox uğurları ilə şücayətli və səxavətli əmsə oğluna borçludur, Zahidi. Həmişə mənə kömək eləmək üçün özünü təhlükə atmışsan. Əvəzində isə yaxşı mükafat almışam. Zindanban olmaqdan yorulmadın? Nə qədər ki, Muxtar zindanda olarsa, yox. İcazənizlə. Uğur olsun. Allah'ım onunda. Muxtar döyüş üsul və qaydalarına şərafətli və mərd bir sərdar kimi riayət elədi. Əgər əvəzini çıxmasam, nankor olaram. Ona söylə, nə qədər ki sözümün kəsəri var, Hicazda onu və onun qiyamını müdafiə eləyəcəm. Muxtar bütün nail olduqlarına layiqdir. Tez tərpən şeyx, Muxtarın bəzi dostları çox ifratçıdır. Bu vaxta qədər Əbu İsaq qarşılarını kəsə bilib. Munzər İbn Həssan və oğlunun ölümünü eşitməmiş olmazsan. Əbu İsaq qətli törədənləri zindana salsa da, Munzər və oğlunun dirilməsinə heç bir fayda olmayacaqdı. Zahidi, mənim Kufəni tərk eləməyim üçün Muxtarın köməyinə ehtiyacım var. Siz istəsəz, mən sizə kömək eləyə bilərəm. Mən sabah gecəyə hazıram. Gecələr daha təhlükəlidir.
Əbu Ümrənin xəfiyyələri gecələr daha çox diqqətli olurlar. Niyə sabah səhər hərəkət eləmək istəmirsiniz ki? Yaxşı, qoy siz deyən kim olsun. Mosul hakimi Əbdürrəhman İbn Səyid İbn Qeysdən Əmir Muxtara. Ərz eləyim ki, İbn Ziyad öz qoşunu ilə Mosulda düşərgə salıb. İndi mən Tiqritə köçüb və orada sizdən əmir gözləyirəm. Mosul hakiminə yaz ki, Tiqritdə qalsın və bizim qoşunlarımız ora gələnə qədər yerini tərk eləməsin. Bir də məsləhətləşmək üçün qoşun rəhbərini yanıma çağırın. Deyəsən, İbn Mərcanı ölmək üçün yaman tələsir. Mən hələ Kufənin vəziyyətindən xatircəm deyiləm. İbrahim, sən Kufədə olanda müxaliflər səsini çıxara bilmir. Ona görə də sənin Kufədə qalmağın yaxşıdır. İbn Ziyadla döyüşmək üçün yerinə bir başqasını təyin elə. Mərcanı oğlunun ölümünün mənim əlimlə olmasını arzulayırdım. Əgər siz Kufədə qalmağı məsləhət bilirsinizsə, mən qalaram. Mənə inandığın üçün məmnunam. Səncə, kim bu həssas işin öhdəsindən gələ bilər? Yezid. Yezid İbn Ənəs. Onda vaxt itirmədən İbn Ənəsə qoşunun yarısını götürüb döyüşə getməsini əmr elə. İbn Ənəs, eşitdiyimə görə İbn Ziyad ordusunun sayı 40 mindən artıqdır. Yaxşı olmazdı ki, 3 mindən çox qoşun götürəydi. Siz bu 3 min nəfəri 30 min hesab edin. Mən onları tək-tək seçmişəm, əmir. Mənim əskərlərimin hər biri düşmənin bir dəstəsinə bərabərdir. Allahın köməkliyi ilə Mərcana oğlun başını ayaqların altına ataram. Allaha təvəkkül edin, zeytun və çeşmə olan yerləri ələ keçirin. Düşmənlə qarşılaşan kimi onlara aman verməyin. Xəbərləri incəliklərinə qədər bizə yazın. Biz də daima yeni-yeni dəstələr hazırlayıb sizə köməyə göndərəcəyik. Əgər tam ixtiyar sahibi olsam, heç bir köməyə ehtiyacım olmayacaq. Mosul hakiminə sənə tabi olmasını yazıb tapşırdım. İbn Ənəs, sən tam ixtiyar sahibisən. Qoşunun hamısı lal dinməz sənə tabi edilər. İbn Ənəs, məsləhət görürəm yeni qüvvələrin gəlməsindən imtina eləmə. Bu düşməni qorxudar və əskərlərin əhval ruhiyyəsini qaldırar. Sizin arxayın olmağınız üçün dedim. Afərin İbn Ənəs. Afərin sənə. Belə bir əhval ruhiyyə ilə qələbə çalacağınıza inanırım. And olsun Allaha, əgər düşmənlə üz-üzə gələn zaman qələbə çalmasam da, şəhadəti əldən verməyəcəm.